Valla mən çox təəssüf keçirirəm. Buna baxdım, açığı ürək ağrısı keçirdim. Mən dəfələrlə demişəm, ola bilər ki, mənim bir günahım var, o bu dövləti çox sevməyimdəndir və bütün məsələləri açıq şəkildə deyəm, üstünə gedirəm. Mən bu baxdım. Məsələn, hörmətli Rövlət müəllimin klassiyasının hamısı dövlət başçısına xəyanətlə məşğuldur. Onu bir məsələ, bir mənalı şəkildə hamı bilməli, bir kimliyinə nasıl olmayaraq. Siz necədir, mən qardaşımın müdafiəsi üçün həyatımı, canımı qoymuş bir insanım. Mən Azərbaycan daxilində çalışıram ki, müəyyən məsələləri stabilləşdirək, gətirik, danışıqlar apardıq, müəyyən işləri görürük. Bunlar sırası həmin günü səhərsi başlayırlar bir hoqqa çıxartmağa. Dünən mən baxdığım, dünən o Qarabağ əllərinə qarşı olan bu hücum yol verilməz haldır. Nə olubdur, nə baş veribdir? Əgər bir nəfər orada gedib, ağsaqqal, o uşaq yoldaşları, o uşaqları, Qarabağ uğrunda canlarını qoyanları haradasa orada başa salsaydı nə olardı? Və yaxud da ki, onun ətrafında düşən villalar, bu nə deməkdir? Yəni, onlara olar, bu bizlə olmaz. Ona görə də Rövlət müəllimin qətiyyən düz danışmır. Yəni, bunu bilməlidir. O elə bilməsin ki, elə bu hər şeyi dəyəcəkdir, pulu çoxdur, Azərbaycan neftini satıb dağıdıbdır, xaricdə evladı 2 milyonluq saat vurur, onundan açırlar. Xaricdə Azərbaycan pullarının hamısını xaricə ötürübdür. Ölkə prezidentinə, onun ailəsinə xəyanət edir. Onu belə deyək, xaricdə əslinə fikir işlədənlərə maliyyə dəstəyi verdirilir. Oğlunun vasitəsindən digər xarici dövlətlər donan sokar belə deyək, şirkətlərinin hesabına. O demək deyək ki, belədir. Duran da qaziləri bu cür vəşisəsinə döydürməsi, onların başına boyun açması artıq bu birinci şəxsə qarşı olan belə deyək, provokasiyadır. Çox gücdə bugün Azərbaycanda reaksiya verildi. Bu cür hadisələr Azərbaycan siyasətində belə dəyişik yol verilməz bir şeydir. Siyasi belə dəyişikdə Azərbaycan sabitliyin pozulmasına yönəlmiş addımlardır. Bununla Azərbaycanın xaricdən maliyyələşən, ermənilər tərəfindən maliyyələşən radikal qüvvələrə, müxalifətə pas verməkdir. Bu pas verə-verə gedir. Son ayları götürüb, baxın, Azərbaycanda nə qədər hadisələr baş verir, mənfi hadisələr, hamısının başında Rövlət Abdullayevin dostları, qohumları özləri durur. Bu dözülməz haldır. Bu kimliklə olan, mən bilirəm, bunun hakimiyyətdə dostları var, qohumları var. Bu deməkdir, o ki, birinci şəxsə qarşı. Bunun hamısı yəni birinci şəxsin üstə cəmləşir. İndi mənim də yanımda sizinlə bu saat danışdığım mərhəbədə hal-hazırda Qarabağ veteranları 4 nəfər gəliblər. Burada onlarla söhbət edirəm ki, bunu siz çox da belə də ictimailəşdirməyin. Eyb yoxdur, bunun hamısını bağışlamaq lazımdır birinci şəxsə. Birinci şəxs Qarabağ veteranları üçün nə qədər böyük işlər görür, onun xanımı nə qədər böyük işlər görür. Amma bu görülən işlərin üstündən bir dənə su tökürlər, hər şeyi heçə indirirlər. Bunlara deyirlər ki, Qarabağ qazilərinə, bütün Azərbaycan xalqına deyirlər ki, gedin qalxın dövlətin üstlərinə. Bu deməkdir. Ona görə ki, Rövlət müəllim düşünməsin ki, o pul çoxdur, hər şey eləyə bilər. Və mən düşünürəm ki, mənim əziz qardaşım çox ciddi tədbir görməlidir. Nəyə görə bunlara görə özü belə deyək, Azərbaycan xalqı arasında olan böyük nüfuzuna zərbə vuran insanlara bu belə deyək, özünün nüfuzunu bağışlamalıdır. Mən bunu yol verilməsi hal hesab edirəm. Mən Qarabağ qazilərinin yalandan kimlərsə örgədilib söhbəti yoxdur. Bu həm onlar çox düz deyirlər. Hal-hazırda bütün gedin, harada bir dənə neft fişkası var, quruyubsa səfərə aldırırlar, satdırırlar. Mən faktlardan danışıram. İstənilən vaxtı Rövlət müəllimə, əgər özü mənimlə danışmaq istəsə dəyər, onun rəqdarə rəisinə demişəm ki, filan torpağı, filan yerdəki torpağı, filan kəsə verin. Deyib ki, həmin idarənin rəisi deyib ki, mən yuxarısız heç bir şey eləyəmərəm. Hesablar ortada, bu hesabı hamısı bir yerdə mərkəzləşir və biz bunu eləyəmərik. Bunlar hamısı faktlardır. İndi Rövlət müəllim nə danışır, nə danışmır, orada qoçu dəstəsi saxlayır, nəyə saxlayır, nədir bu dövlət, bunlara kim üstəsində səlahiyyət verirdi, hansı hüquqla bunlar bu addımlar atırlar. Ona görə də bizə nəzərdir, Rövlət müəllim bu hərəkətləri yol verilməz hərəkətdir. O dövlət başçısına bu əməllərinlə xəyanət edir, bu işlərinlə Azərbaycandakı siyasi prosesləri, siyasi sabitliyi pozur. Ona görə düşünürəm ki, Rövlət müəllim təcil istefa verməlidir. Neçə milyardlarla pul yığıbdır. O Azərbaycan dövlətinə qaytarılmalıdır. Bunu bağışlamaq lazımdır. Qohumlarını da yaxşı tanıyıram. Hakimiyyətdən bunu müdafiə edənləri də yaxşı tanıyıram. Hamısını gözəl bilir. Amma biz birinci şəxsi qorumalıyıq. Biz birinci şəxsi Azərbaycan dövlətinin atributudur. Əgər mənim həyatım, canım lazımsa o da getməlidir bu yolda. Ona görə ki, dövlətçiliyin başında duran birinci şəxsdir. Birinci şəxs millətini sevən bir insandır. Xalqını alsara həyatını canını qoy. Amma onun ətrafındakı bəzi məmurlar onun bu işinə kölgə salmaqdan ötürü ən negativ hallara yol verirlər. Ona görə də mən düşünürəm ki, Rövlət müəllim
müəllimin son bir ayda onun komandası, o keçmiş o deputat, hansı ki İqbal Məmmədov, o niyə istifa verməməlidir? Ondan qapı o cür dönəməli verən deputat da nümunə görsün. O da bir maşinlikin biridir, o da maşinlikdir. Niyə bunlar istifa verməlidirlər, verməməlidirlər? Niyə? Bu sual ortaya çıxır. Mən düşünürəm ki, bunların hamısı təcili şəkildə istifaya getməlidir. Əllərində olan pullar həbs edilməlidir. Və gedib bir gün o hansı ki, bəzi nazirlər var idi, belə dəyiş, hasabından, vəzifədən kənarlaşdırıldığında hamısı dövlət başçısının birinci şəxsinin əleyhinə işləyirlər. Bunlar da gedib onlar, bunların vicdanı yoxdur. Bunun hansını qurdalıysa, hamısı sabah birincinin əleyhinə çıxan insanlardır. Ona görə də mən Ömer müəllimi dəvət edirəm ki, təcili şəxsində istifa versin və onun komandasında olan müəyyən adamların hamısı təcili şəkildə getməlidir. Ona görə də Rövlək müəllim hələ bu bildir. Yaşar müəllim Rövlək müəllimin qarajının rəisinin bir Zaqulbada tərəfdə 15 milyardlıq villalar tikir. Bəlkə bu da yalandır. Bəlkə bu da yalandır. Bəlkə qaynatasının şirkətdə apardığı oyunlar da yalandır. Bəlkə o bizim qohumların Azərbaycanda, Azərbaycan xalqını qarşısız qoyması da yalandır. Bu qədər yalan olmaz. Bu qədər buna dözmək olmaz. Ona görə ki, mən birinci şəxsi həyatımı qədər artıq istədiyim bir insana qarşı bu qədər xəyanət olmaz. Bir yeri düzəldirsən, ikinci bir yerdən bir şey çıxır. Bu dərəcədə qabırçılam olur. Muhakimətdə bunlar nədir, nə istəyirlər? Nə verib ola bilmirlər bu adamlar? Bu adamlar sapıb dalamaqla məşğullar. Dövlət başçının gördüyü işlərin üzərinə xətt çəkməklə məşğullar. Dövlət başçısı həyatını canlı qoyur. Azərbaycanın çəkilənməsi, Dağlıq Qarabağ işğaldan azad edilməsi ilə əlaqədar ciddi adımlar atmaq ərəfəsində Rövləqin dəstəsi çıxır ortaya. O birisi kanallar, proseslərdə olan insanlar çıxır ortaya və başlayırlar Azərbaycan daxilində qarışıq salmağa. Bunda Rövlək müəllim bu işləri görürsə, Rövlək müəllimin qohumları kimlərdən asılı olmayaraq, olmasından asılı olmayaraq təcili istifaya getməlidir və əlimdə olan milyardlarla pul həbs edilib Azərbaycan dövlət düzəsinə keçirilməlidir.